الصلاة والسلام على سيدنا ونبينا القاسم محمد. اللهم صل على محمد طيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أما بعد Allah ahire yüzümüzüne ziyan beraber yan beraber Allah tüm ömrümüzü hayır ve bereket eylesin. Allah imanımızı günü günden artırsın inşallah. Amin. Ne kadar hastalar var, ne kadar boşlu olanlar var, ne kadar zindanda olanlar var. Allah hamını da yarabbim. Amin. Bismillahirrahmanirrahim. İnna anzalnahu fi leylatil qadr ve ma adraka ma leylatul qadr hayrun min alf şehr tenazzalul melâiketu ve rûhu fîhâ ve bi'izni rabbihim min kulli amr selâmun fî hakka ve mitla'u fecr sadaka Allahu al-azîm. Allah'a hamd ederek bir daha mübarek Fecr suresine hâfız. Allah şahsler ki oruç tuturlar Recep ayına ve Şaban ayına, Ramazan ayına Allah hamdını oruçlarını kabul etsin. Allah tutmayanlara nasip etsin. Allah hastalarını düzeltir, zihne şaka versinler ki bu güzel aylardan istifade edebilir inşallah. Sizler kardeşlerim, özümde sizleri de hamımızı takva olmalı davet edeyim. Allah hamımıza iman, tevfik, Tekva nasip eylesin ki bizler her bir işimizi Allah'a hatır görək, Allah'a hatır yataq, Allah'a hatır duraq. Namazlarımızı da, ibadetlerimizi de ne iş görürüzse görək, mütlaq şəkildə sidqi gönüldən və qalbdən və ürəkdən edin. Dəfələrlə qeyd eləmişik, danışmışıq bu barədə ki, bax, insan biri var ki, girer, çimer, büyünar. Dünyanın en bahalı ətirinle ətirlenir. Dünyanın en kıymetli sabununla tamam büyünar parçalar. Eğer qəsdi qüsur olmasa ki, mən qüsur verirəm, hansısa bir qüsur verirəm, burada tanır Allah, o onunla namaz qıla bilməz və məscidə girə bilməz. Deməli, əsas məsələ niyyətdir və qəsdidir. Allah bizim əməllərimizi fəqət özünə xatir qəbul eləsin inşallah. Mən inşallah bu günlərim Ali İmran surəsinin 31-ci ayəsini oxumaq istəyirəm və bu ayəni oxumamışdan öncə demək istəyirəm ki, əgər bir insan peyğəmbəri, imamı, onudur məsumu, Allahı sevə, xoş bu insanın halına. Ki, nə gözəl olar ki, sən sevdiyin, sən sevə. Əsl sevgi budur. Onlar bir gənc oğlan, bir qızı, bir xanımı sevər. Amma o xanım, o qız onu sevməyər. Bu sevməyə nə verərlər? Mən sizlərin içində bölmüşəm, görmüşəm, işitmişəm. Görürsəm, bəzi ağılsız qızlar olur. O mahnılar ki var, oxuyurlar, müğənnilər, türkdür, amerikandır, heç bilinmir bəlkə kimdir. Görürsən, onun fanatıdır deyirlər, onu sevir bu adam, dəlidir ondan oturur. Qoluna adın yazır, başına adın yazır, nə bilim, başını vurur divara. O insanı əslən götürsən, yazıqdır, bədbaxtdır, xəstədir, bu da bütün xəstədir. Sevgi onda olardı ki, o sevdiyi də onu sevərdi. Dünyada ən böyük sevgi odur ki, insan Allahı sevər.
Amma ondan böyük sevgi hansıdır? Allah adamı sevir. Bilmirəm çatdıra bilirəm bunu sizə ya yox. Biri var sən Allahı sevəsən, hamı deyə Allahı sevirəm. Biri var hamının içində məxsus insanlar ola ki, onu Allah sevir. O adama qorxuyor. Bax, indi bu Ali İmran surəsinin 31-ci ayəsində Allah özü deyir ki, mən bəzi məxsus adamlar var ki, onları sevirəm. Gəlin görək, ondan ötürü nə etmək lazımdır? Daş mı qaldıraq, başımızı bir daşa mı vuraq, özümüzü ayağımızdan mı yasaq? Nə edək ki, Allah bizi sevsin? Yoluna Allah Qur'an-ı Kerim, Ali İmran 31-ci ayədə göstərir bizə. Bismillahirrahmanirrahim. قُلْ اِنْ كُنْتُمْ تُحِبُّونَ اللّٰهِ فَاتَّبِعُونِ يُحُبُّكُمُ اللّٰهُ وَيَغْفِرْ لَكُمْ ذُنُوبَكُمْ وَاللّٰهُ غَفُورٌ رَحِيمٌ صَدَقَ اللّٰهُ اَلَيْهِ وَسَلَّمَ Bugün əsas məqsədimizi bu bir ayəyə həsr edəyək, bu sevgiyə həsr edəyək. Allah deyir ki, ey Muhammed, Allahümme salli ala Muhammed ve ali Muhammed. Deginə, hamıya deginə. İn kuntum tuhibbunallah fettabi'uni. Əgər Allahı sevirsinizsə, mənə tabi olun. Kimə? Peyğəmbərə tabi olun. Deyir ki, əgər siz həqiqətən Allahı sevirsinizsə, mənə tabi olun, yəni Peyğəmbərə tabi olun. Əgər mənə tabi olsaq, əgər Peyğəmbərə tabi olsaq, yuhbibukumullah, Allah sizi sevəcək. Allahın sevgisini qazanmaq üçün Peyğəmbərə tabi olmaq lazımdır. وَيَغْفُرْ لَكُمْ ذُنُوبَكُمْ Allah sizin bütün günahlarınızı bağışlayacak. وَاللّٰهُ غَفُورُ الرَّحِيمُ Allah deyir, mən غَفُورُ الرَّحِيمًا Həm rəhimliyəm, çox rəhmliyənəm, həm də əhviliyənəm, günahların üstündən xət çəkənəm. Ki biz ki, istəyirik bu dünyada Allah bizdən razı olsun, Allah bizi sevsin, gərək biz Peyğəmbərə tabi olaq. Peyğəmbərə tabi olmaq yəni nə? Desən ki, müsəlman ol, müsəlman ki, Allah Ta'ala ta Adəmdən xatəmə qədər bütün Peyğəmbərləri İslam'a dəvət edir. Və bütün peyğəmbərlər də insanları İslam'a dəvət edir. Namazdır, bu bütün peyğəmbərlərin vaxtında ibadət oldu Allah üçün. Bizim də peyğəmbərin vaxtında ibadət oldu ki, Allaha ibadət edək. Oruç tut, xumsu ver, zəkat ver, sədəqə ver, əmr bi məruf elə, nəhyət mülkər elə ki, bu ki, insanın insanlıq haqqıdır. Ki, insan gərək bu cür olar. Bəs Allahın sevgisini nəzər qazanmaq lazımdır? Peyğəmbərə tabi olmaqlıqla. Amma Peyğəmbərə tabi olmaqlıq fərqlənir. Bu bir fərqli bir şeydir. Allah ki, hamını sevməz, üzül deyək. İçərisində məxsus sizi kimləri sevər. O şəxslərdir ki, onlar Peyğəmbərə bənzəmək istəyirlər. Bax, bu cür insanlardır seçilən insan. Baxarlar, görərlər ki, Peyğəmbərin ədəbi nə cür idi? Peyğəmbərin əxlaqı nə cür idi? Peyğəmbər namazı nə cür qılardı? Peyğəmbər yeməyi nə cür yeyərdi? Peyğəmbər nə cür gülərdi? Məscidə nə cür daxil olardı? Ki, insan istəyirsə, Allah onu sevə, mütləq gərək Peyğəmbərə bənziyək. Çalışa ki, bənziyək. Çalışaq ki, Peyğəmbərə bənziyək. Ta biz
peygamberi büdür sevmeyekçi, babamızı peygamberden üstün tutar. Malımızı, dövlətimizi peygamberden üstün tutar. İşimizi peygamberden üstün tutar. Burada əksəriyyətimiz gəlirsiniz. Allah hamımızdan razı olsun. Allah bütün dünyada namaz qılanlardan razı olsun. Baxın, diqqət edin. İçimizdə 100-100 yaxşı da var və 100-dən aşağı gələn faizlər də var. Bəlkə eləsi var ki, heç bir faizdir. Nədir? Bir nəfər vardır, gəldi İmam Zaman Aleyhisselamın naibinin yanına. Eşitmişsiniz bəlkə, amma yeridir ki, bu misalı siz üçün çəkəm. Ama bilirsiniz de iki cür qeybət elədi. Biri qeybət-i suğradır, biri kübradır. Biri böyük deyək gözdən uzaq oldu, biri kiçik. 70 veya 72 yaşına kadar qeybət-i suğra dövrü oldu. Bir nəfər də çox istəyirdi imamı görsün. Zamanın imamından bir salamın əleyküm eləsin. Kim imamına ürəkdən salamın əleyküm desə və imam onu eşidib ona və əleykəssalam desə, cəhənnəm ona haramdır. Amma salamı ürəkdən verər. Bu da çox istədi, gəldi naibin yanına, dedi, mən istəyirəm ki, ağa imam zamanla məni görüşdürəsən. Naib dedi, yaxşı, bu adam da sabuncuydu, sabun düzəldən idi, sabun düzəldəndi, satardı. Bunlar mindilər gəmiyə, gəmi ilə getməyə hazırlaşırlar ki, göy guruldadı, şimşək çaxdı, bir fəlakətlər başladı yolmağa. Bu naibin yanında oturan sabun düzəldənin fikri getdi həyətinə, qapısına. Ki bu sabun düzəltmişdi, çoxlarınız bilərsiniz, sabunu gərək neyəsən, düzəldəndən sonra qoyardılar gün qabağına, qabaqda əllə düzəldəndə. Ta o sabun quruyardı, quruyandan sonra onu satardılar. Bu da sabunları düzəldi, qoyub gün qabağına, belə deyək də yay vaxtıdır, isti vaxtıdır. İndi gelir ailen görüşmeye. Elə ki hava karıştı, bunun fikri de karıştı. Fikri getdi sabunun yanına. Kifay sabunlar məhv oldu. Getdiler çay keçdiler diye. O tarafa naib dedi, sen gözlə burada. İndi mən ağaya xəbər verim ki, bir nəfər gəlib sənin aşiqindir, səni sevir, istəyir sənin hüzuruna gələ, sənə bir dənə səlamın əlik deyə. Naib getdi, qayıtdı, dedi, ağa dedi ki, ona gəlməz. Dedi, niyə? Ağa, niyə məni qəbul eləmədi? Dedi, ağa dedi ki, onun qəlbində mənə yox, 100-100 sabuna məhəbbət var. O geçsin qəlbindən sabun məhəbbətin çıxarsın, sonra mənim məhəbbətimi qoysun qəlbinə. Diqqət edirsiniz, bizim əksəriyyətimizdə var bu cür ziyarətə gedirik. Allah ziyarətə gedənləri ziyarətə qəbul edəsin. Amin. Allah getmək istəyənlərə də nəsib edəsin. Amin. Gərəkdir ki, ziyarətə də gedəndə, bir məhcidə də gedəndə, qəlbində fəqət olsun ki, mən bugün gedirəm məhcidə cəmahat namazı, cümə namazı qılmağa, gedirəm Allah evində Allah üçün ibadət eləməyə. Ta burada başqa şeyləri beynindən çıxardı. Mən gedirəm Kəbiyə. Nəyə gedirsən Kəbiyə? Gedirəm Kəbiyə, Allah evini ziyarət edəyəm. Nə alıb gətirim sizə? Mənə bir şalvar al, mənə bir kostüm al. Yaxşı, sənə bir kostüm, sənə bir sev. Ha, bunları yazırıq da beynimizdə və ya dəftərimizdə qeyd edirik. Gör, nə qədər qarışdır. Heç o sabun satanla bənzərliyi var da bunun.
Gərək sidq ilə yüzə-yüz qəlbimiz ola ki, biz gedirik Kəbəyə, ola bilər qayıtmalı. Allah bir daha getməyənlərə nəsib eləsin, bilirsiniz. Gedənlər bilirlər, orada ki, insan əyninə kəfən geyinir, ha, ehram deyirlər. Ölüyə kəfən geyindirərlər. İnsan məcazi anlamda ölür. O ehrama ki bürünür, yəni öldüm mən. Ta bir də ehramı çıxardanda, necə qiyamətdə ki insanlar çıxar, kəfəndən çıxarlar da. Hər ki qutardı, qurban ki kəsdi, ehramdan ki çıxdı, dirildi anlamındadır. Biz ölməyə gedirik. Ölməyə gedən nə bir dənə böyük bir konspekt tuta ki, bunu allam sənə, onu allam sənə, bunu gətirirəm sənə. Hər bir işimiz bu cürdür. Gərək işimizi yüzə yüz Allaha xatir edək. Allah bizim ata-babalarımıza rəhmət eləsin. O kişilər ağılsız bir kişilər öldü. O kişilər bizim müəllimlərimizə dəs deyənlərdən öyrəniblər. Görürlər bizdən nə qədər çox bilirlər. Bəzi kişilər həccə gedəndə arvadına talaq verərlər. Və yaxud da bir halallıq verərmiş, deyərmiş, mən gedirəm, ölsəm, gəlməsəm, xuşalıma da alə qurarsam başqasından. İnsan həccə gedəndə bunu düşünməlidir. İnsan İmam Hüseyin əleyhissəlamın qəbrini ziyarətə gedəndə fəqət fikirləşməlidir ki, Allah, mən gedirəm, əbəl fəzli görəcəm, ha. Allah, mən gedirəm, İmam Hüseyni görəcəm. Bir dənə məqsədi ondan ibarət olmalıdır ki, mən İmam Hüseynin qəbrinin önündə dayananda görən qışlarım taqət olacaq məni saxlamağa ya yox. Məhəbbət bu cürdür, eşki saflıq bu cürdür, sevgi bu cürdür. Dünyada ən böyük sevgi məktəbi, ən böyük sevgiyə layiq olan, ən böyük sevgi məktəbi Kərbəladır. Ondan üstün bir məqam, ondan üstün bir yer ki, sevgiyə layiq olsun, yoxdur. O Kərbəlanın da başında duran ən böyük aşiq, ən böyük sevən və ən böyük sevilən İmam-ı Hüseyindir. Ki dünyayı aləmdə Allahı mən deyərdim, üzr istərəm bütün peyqəmbərlərdən, bütün məsumlardan, heç kim dünyada Allahı Hüseyin qədər sevmədi. Və heç kimi də dünyada Hüseyin qədər Allahı sevmədi və sevməzdi. Ki ariflər bilirlər mən, hansı simət oxunmaq istəyirəm. Dünyada bütün ki peyqəmbər deyirdi, Allah bizi müsəlman qərar verir, əslən məqsədində buyurdu ki, Hüseyn bizim babamız olsun. Dünyada dedik bunu bir dəfə sizə, dünyada da heç kim öz peyqəmbərinə, öz imamına o Kərbəladakı 72 nəfər qədər sadiq olmadı. Bilirsiniz, İmam Hüseyn əleyhissəlamın o ki, Subhanallah, vəlhamdülillah, və la ilahə illəllahu vəllahu əkbər deyəndə xanım Zeynəb deyir ki, o cür Hüseynin dodaqları bir-birinə dəyəndə bir səs çıxardardı. Necə ki, taxta bir-birinə dəyəndə səs çıxardar. O qədər qoyudu. Ətəşirdi. Amma eşqə bax. Vaxt alır. Bu bizim çoxumuza çatmır. Əbəl fəz deyil. Bir son vaxt alır ki, namaz qılır. Bu eşqin bir zirvəsidir ki, bir mərtəbəsidir ki, bu insan Allahından ötürü
ibadet eləməkdən ötürü hər bir şeyin nəyi var dünyada verir, yenə azacıq da olsa vaxtı qənimət verir ki, qoy mən Allahın üçün ibadət edeyim. O Ağa İmam Hüseyin ki, and ola Allaha biz balamızı sevdiyimizdən çox balasını sevirdi. Kim ki dünyada övladının xəstəsidir, çox istəyir balasını, İmam Hüseyin qədərində hətta bunu misal getmək belə mən deyərdim günahdır. Hüseyin övladını o qədər istəyirdi. Amma Allahı övladınla müqayisə olunmayan qədərində sevirdi. O Əli Əkbər ki, heç bir zaman bu dünyaya Peyğəmbərə o qədər bənzəyən bir insan, bir oğul gəlməyib və gəlməz də. Ağadan izin aldı getdi meydana. Hər şücaət göstərəndə, məqsədim Əli Əkbər deyir bu günləri, hər şücaət göstərəndə atanın qəlbi nə qədər sevinər. Mən üzr istəyirəm Ağa İmam Hüseyindən. Birimizin oğlumuz, övladımız çıxar ringə dalaşmağa, güləşməyə. Oğul hər qələbə çaldıqca, hər güc şücaət göstərdikcə, atanın, ananın qəlbi nə cür genişlənər. Ağa Əli Əkbər hər qılıncı çəkdikcə deyərdi, Allahu Əkbər. Və İmam Hüseyn əleyhissəlamın qəlbi genişlənərdi. Amma ravi yazır ki, Hüseyn təbəssüm eləmədi. Hüseyn sevincini gizlədi. Məhz sevincini gizlətməkdən məqsədi Cənab-ı Qasım idi. Əslən İmam Hüseyn əleyhissəlam Cənab-ı Qasımın yanında Əli Əkbəri ya digər övladların əzizləmədi. Çünki o qardaş yadigarı idi. Çünki 3 yaşından Cənab-ı Qasım yetim idi, atasız idi. İmam Hüseyin əleyhissalam hər zaman övladlarını öpmək istəyəndə mütləq şəkildə əvvəl Cənab-ı Qasımı gətirdirərdi, əyləşdirərdi dizinin üzərində, onu öpərdi, onu yoxşardı. Deyilə ki, Əli Əkbər şücaət göstərəndə Ağa İmam Hüseyin əleyhissalam baxdı ki, Cənab-ı Qasım da baxır, tez Ağa İmam Hüseyin başını saldı yaşadı. Baxın. Ağa Əli Əkbəri bir halətə saldılar ki, ata əbasını çıxartdı, getdi meydana. Hər səhranın bir tərəfində o Ağa Əli Əkbərin tikələrini dənlədi yığdı o əbanın içinə. Bir halətdə gəlib Əli Əkbər xeyməsinə, əbasını açıbdı, Əli Əkbərin tikələri həmən əbanın içərisindədir. Bugün Cənab-ı Qasimdən demək istəyirəm, o İmam Həsən əleyhissəlamın yadigarı ki, bilirsiniz, bəzi ruhanilər bilirlər, İraqda, İranda, Suriyada, bəzi müsəlman ölkələrində Cənab-ı Qasim günü qeyd olunlar, həmən günü bütün insanlar gülçüsək gətirərlər, həmən günü hamı bir-birinin başına gülçüsək atar. 13-14 yaşında cavan bir uşaq gəldi Əmr Hüseyin yanına, İmam Hüseyin əleyhissəlamın yanına gəldi, bax, mənə izin ver. Heç kim cürət eləmir İmam Hüseyin əleyhissəlama bu söz deyə. Amma Cənab-ı Qasim bir sinli dedi ki, 13-14 sinlində əmrin yanına yaxınlaşdı, dedi Hüseyincan, əqılcan, izni meydan istəyirəm səndən. Ağa İmam Hüseyin əleyhissalam dedi, ərcah ilə xeymə, qayıq xeyməyə. Bir xeylə keçdi, Cənab-ı Qasım bir də səslədi, bir də gəldi, əmr and ola Allahə ki,
Allah'dan özüme ölüm dilerim. Kimden eğer əmim oğlu, kardeşim Ali Ekber'i hisasını almasam ben yata bilmərəm. Ben Allah'dan özüme ölüm isterim. İmam Hüseyin Aleyhisselam dedi, ya Bərfəz, Rəccəyəmi, qaytar onu geri. Gəldi Cənab-ı Qasim, xeymənin bir tərəfində ağlayır. Nənəsi yaxınlaşdı, oğul bala, sabr elə. Dedi, 11 ildə Əmum Hüseyin məni Əli Əkbərdən ayırmadı. Her zaman bildim ki, beni ondan daha çok əzizlədir. Ve bu günleri ben görürüm, Əmim Hüseyin beni öz övladından seçir. Öz övladım meydana izin verdi, velim mene izin vermir. Çok ağlayır. Qasım anası səbr ilə bala. Bəzi rivayetler var, işim yox bundan biləyimdəydi. Bəzilər deyir, saxlırdı, bir məktub saxlırdı. Gəldi Cənab-ı Qasimin yanına, öptü onu, iyilədi, verdi, dedi, al. Atın İmam-ı Həsəndən hədiyyəti yadigardır sənə. Deyib ki, aşmam onu, övladım çox darda olar bir gün, onda verərsən özü yoxlayar. Öz dəsti xəttinlə yazıb. Cənab-ı Qasim elə ki, atasının adını eşitdi, fobran o məktubu aldı, bastı bağrına, öptü, iylədi ki, bu mənim 11 il həsrətində qaldığım atamın əli dəyib buna, atamın dəsti xəddindən yazıb buna. Sevincək gəldi İmam Hüseyin Aleyhisselamın yanına. Əmucan gözlərin aydın qardaşın İmam-ı Həsəndən sənə məktub var. Deyir ki, İmam-ı Hüseyin Aleyhisselam qardaşı İmam-ı Həsənin adını eşitdi, deyir, fora qaldı ayağa, əllərin uzatdı Cənab-ı Qasimə tərəf. Qardaş sevgisin bilənlər bunu bilənlədir. Deyir, İmam-ı Hüseyin Aleyhisselam iylədi, iylədi o məktubu, öptü, baxdı bağrına. Bir halətdə məktub gəlir ki, əbanın içində ən gözəl, ən böyük, ən peyqəmbərə oxşayan balasının tikələri var. Öptü, yağladı, öptü, yağladı. Baxdı məktuba, baxdı Əbər Fəzr Əbbasa. Dedi, Əbbas, zirih gətir, qılınç qalxan gətir. Bütün rivayətdə büzürdür. Nə qədər zirih gətirdilərsə, 13 yaşında, 14 yaşında uşağa hamısı yeka oldu. İmam Hüseyin Aleyhisselam öz əlinlə Cənab-ı Qasimin başına əmmamə sarıyır. Ey qeyrətindən narahat olanlar, baxın buna. Alın bir dənə bunu. Ey Əbər Fəzri sevənlər. Ey Əbər Fəzri tanıyanlar. Ey haqqı taftalanıb, amma susanlar. Deyir, elə ki, İmam Hüseyin Aleyhisselam Qasimin başına əmmamə sarıyır. Əbər Fəzri də əlləri huzur edir. Hirsindən əllərin birbirinə sıxır. Əbər Fəzri, sən burada duran Qasim meydana gedər. Sən ölmüsən Qasim, qardaşın balası, qardaşın yadigarı meydana gedər. Cənab-ı Qasimi geyindirdilər. Rivayətdə var, Cənab-ı Qasimin əyaqları üzərliyə çatmazdı. O qədər gəncəydi, o qədər körpə bir baladır. Amma qeyrəti yol vermir. Həm imamı üçün, həm qardaşı Əli Əkbər üçün, əmsi oğlu üçün, həm Allah üçün. At belində səvar oldu meydana, bütün xanımlar, çüksaralar, hamı yığışıb, hamı cəm olublar Cənab-ı Qasimin xeyməsinə. Hamı Cənab-ı Qasimin ardınca baxır. Deyil elə ki, Cənab-ı Qasim yetişdi meydana, Allah Ömər Səadə lənət eləsin. Amin.
Səslendi, dedi, Hüseyin, nə günə qaldın sanki sən? İndi uşaq göndərirsən meydana. Hani sənin pəhləvanları? Hani sənin iqitləri? Ya Hüseyin, bu dünyada bu qədər sənin iqitlərin yoxdur. Həm də Allaha dünyada Hüseyin yolunda canı fəda verənlər milyonlardır. Baxdı buna, dedi, ey uşaq, sən kimsən? Qayıt gitginə, sənin yerin döyür bura. Dedi, Cənab-ı Qasım bir neçə sözlər dedi orada, axır məqamə dedi, mənəm, İmam Həsən oğlu Qasıməm. Dedi, elə ki, Ömər Səhəd bunu eşitdi, ordu bunu eşitdi, bilirdilər İmam Həsən Əleyhisselamın qılıncı. Tanıyırdılar İmam Həsən Əleyhisselamın qılıncına, belə deyirlər. Allah Əzrəqə lənət eləsin. Ömər Səhd üzün tutdu Əzrəqə. Dedi Əzrəq, sən onu balaca bir nəfər bilmə, hata. Onun qanında əli qanı var, o əlinin nəvəsidir. Onlarda balaca böyük olmaq. Əzrəq, 4 dənə oğlu vardı, rivayət 3 də yazır, 4 də yazır, bir-bir oğlanların göndərdi meydana ki, Cənab-ı Qasımı qətl edirlər. Axır bir məqsədim var o günlərim. Hamımız oracaq olsa, fikrimizi deyəcəyim bir nöqtəyə cəm eləsək, mən inanmam ki, bu dünyada da, ahirətdə də Cənab-ı Qasımdan bir pay alır inşallah. Elə ki, Əzrəq deyir, övladının birin yolladı, Cənab-ı Qasım cəhənnəmə yolladı onun başın bədənindən ayrıldı. Bunu görən bütün xeymə əhli hamı Allahu Əkbər deyir, İmam Hüseyin əleyhissalam Allahu Əkbər deyir, La həvlü və la quvvətən illa billah əleyyül əzim deyir, deyir, Əbəl Fəzlə Abbas o qədər Allahu Əkbər deyir, o qədər sevinir, o qədər fəxr edir, fərəhlənir. Əzrəq mənim onun ikinci övladı, üçüncü övladı, dördüncü övladı, hamısının 13 yaşında, 14 yaşında gənc başın bədənindən ayrıldı. Cəhənnəmə vasil edir. Axirin övladını göndərəndə, Əzrəqin axır övladı idi ki, gəldi meydana, deyir, Cənab-ı Qasım o qədər atı yaxın elədi onun atına, onun öz qılıncın əlindən aldı, onun öz qılıncından onu cəhənnəmə yolladı. Ta İmam Hüseyn əleyhissəlamın başına cəhəm olanlar fərəh hissindədilər, sevinç hissindədilər, səlavat Peyğəmbəri Yücəbal. Buna dört övladı cəhənnəmə gedib, üst tutdu meydana tərəf. Dedi, ey gənc, kimsən, nəsən, kimin balasısan, bir dənə onu bil ki, bugün anın matəmi və əyrişəcək. Aha İmam Hüseyin əleyhissalam, elə ki, Əzrəqin öz adını eşitdi ki, Əzrəq gəlir meydana. Əzrəq bir Əzrəq idi ki, tək Əzrəq bütün düşmənin gücü qədərində gücü vardı. Ağa İmam Hüseyin əleyhissəlam gəldi Cənab-ı Qasımın xeyməsinə. Dedi Qasım anasına deyin ki, övladına dua eləsin. Əllərin açsın, heç bir ananın duasını Allah yerdə qoymaz. And ola Allaha, insan istəyirsə bir mərtəbəyə çatsın. İnsan istəyirsə, əgər xəstədir, gedir molla yanına, ruhani yanına, pirə get, demirəm getmə. Amma get ginən anın yanına, dinən ana, əllərini aşkəyə mənə bir dua elə. Allah heç bir ananın duasını yerdə qoymaz balası üçün. Onun üçün İmam Hüseyin əleyhissalam gəldi, dedi ki, Cənab-ı Qasımın anasına deyin ki, Qasım üçün dua eləsin, əllərin qaldısın, Allahdan istəsin, Əzrəq çıxıb Qasımın önünə. Nənə əllərin qaldırdı göyə, dedi, Xudavəndi aləm. Ey İsmail-i Hacərə qaytaran Allah, mən demirəm mənə, balamı mənə qaytar.
Mən demirəm mənim balam şəhid olmasın. Ey Allah, mənim istədiyim bir şeydir. Hacər səndən balasını istədi. Dedi Allah, mütləq şəkildə balamı mənə qaytar. Amma mən demirəm balamı mənə qaytar. Allah, mən deyirəm balamı Əzrə qəlində öldü Məkinə. Allah, balamı o Əzrəqin qabağında xəzinə eləməklə ta axıra qədər əllərin göyündə saxladı. Cənab-ı Qasim, Allah kimi şücaət vermişdi. İnsanda bir ürək var ki, əgər o ürəklə olsa, insanın bədənini yekəliyinlə döyür. Çox kişilər var ki, ürəyi yoxdur. Bir insanın da əqidəsi olar ki, mən şəhid olam, onun önündə hər pəhləvan durmaq. Cənab-ı Qasim bir qılınçla, bəzi rivayət var, iki qılınç vurdu, Əzrəqi cəhənnəmə yolladı. Hamı sevinir, hamı fərəhlənir, amma Cənab-ı Qasimin haləti yoxdur at belində qala. Deyə Əbəl Fəzrə Əbbas üst tutdu meydana tərəf. Elə ki, Cənab-ı Qasimə yaxınlaşdı, əllərim belə açdı, dedi, əbun qurban sənə bala. Ki qeyrət sahibi bilirsiniz, Əbəl Fəzdir, güc sahibi Əbəl Fəzdir. Elə ki, Cənab-ı Qasimin bastı bağrına, qardaş balası, əmin sənə qurban, deyib Cənab-ı Qasim bu cür nəfəs alardı. Əmucan, əmucan, ətəşəm bəlkə bir damla su ola mənə verəsən. Ağa Əbəl Fəzlə Əbbası İmam Zeynən Abidindən nə qədədi? Deyib, heç bir zaman xar olmadı Kərbəla. Kim deyirsə, əmim Əbbas başqa bir yerdə xar oldu, əslən yalan deyirlər. Əmim Əbbas bir dəfə xar oldu, o da Cənab-ı Qasimlə üz-üzə gələndə. Əmi onu bağrına basır, qardaş balası da, nəvəsi yoxdur, ətəşdir, dedi əmucan, mənə bir gətirə su ver, dedi Allah şahiddir ki, özüm üç gündür su içmirəm. Bu məhəbbətin İmam Hüseyin əleyhissəlamdır ki, Allah onu həm Əbəl Fəzlin, həm Qasimin qəlbində qoyubdur. Bu məhəbbətlərin hamısı qayıdır Allaha. Əgər bir insan Allahı bu cür sevə, bu cür məhəbbət edir, ki, o ağa İmam Hüseyin əleyhissəlam buyurur ki, Kərbəlada hər şəxsin gülünü sındırdılar. Mənim də deyir gülümü. Ləçəklərin sındırdılar. Ey məhərrəmliyin aşıqları! Allah Ömər sənə lənət eləsin. Ondan sonra əmr verdi. Dedi, Məldanə heç kim o uşağı, o gəncə atdan sala bilməz. Gələk naməşcəsinə. Necə ağa əmin yərin ömrünün naməşcəsinə namazda vurdular. Andola Allaha beli onu namaz olsaydı, əgər əli namazda olmasaydı, o qılıncın gücü çatmazdı əlinin başına girməyə belə. Naməşcəsinə dedi ki, ilə işlədim. Orduya əmr verdi, göstəriş verdi, hər əlinə ox alsın, nizə alsın, dörd bir tərəfdən eyni vaxtda Qasimin üzərinə daş atan kim, ox atan kim, nizə atan kim. İmam Hüseyin deyir, hər bir şəxsin Kərbəlada gülünü qırdılar. Mənim də gülümün ləçəkləri qırdılar, diqqət edin. Amma deyir, qardaşım, İmam Həsənin deyil, gülünün ləsəkləri yox, təmam onu bu cür nədiyi qırdılar. Bir cür dikətik elədilər, bir cür doğradılar. Bəzi rivayətdə var ki, hətta Cənab-ı Qasimin dikələrin belə tapmaq olmadı. Baxın, ancaq əsas məqsədlərimizdən biri. Buna baxmayaraq insanlar qorxub qaçmadılar. Daha da aşıqlar meydana Allah rızası imamını qorumaq üçün, qorumaq üçün meydana atlaşırlar. Bu günlərin bizlər bir şeyi yüzə yüz bilək. Əgər bir insan Allah rızası üçün ölürsə, əgər bir insan Allah rızası üçün şəhid olursa, əgər bir insan Allah yolunda xəstələnirsə, andola Allaha, Allah onun bütün günahlarına əfvü qələm çəkir. Allah onun bütün günahlarını bağışlayır. Allaha at verək öz hürmətinə,
Peygamber oğlu Peygamber hürmetine Allah bizleri günahlarımıza affı qalam çaysın. Allah'a at verir müqəddəs Qur'an'a xatir. Allah İmam Hüseyin məhəbbəti insanların qəlbində günü gündən artırsın. Allah'a at verir bir daha pəndi tane al-ı əva hürmetine o şəxslər ki xəstədirlər, o şəxslər ki ehtiyacları var. Allah analara xatir, anaların dualarından o balalara şəfa versin. Allah dünyayı aləmdə nə qədər analar ki var xəstədirlər, Allah o analara şəfa versin. Allah sənə at verdik müqəddəs Qur'ana xatir. İnsanlar ki var, övlad istəyirlər, həsrətindədirlər, sənə at verdik, sənin Hüseynə olan məhəbbəti və Allah, əgər məsələtdirsə onlara payət ayır. Ya Pərvərdiyarə, nə qədər zindanda olanlar var, ilahi istər səhvlərin başa düşən insanlar var, istər mömin olsunlar, istər qeyr-mömin olsunlar, Allah tezliklə qapıları açdır. Allah kimlər ki dünyada möminlərə, müsəlmanlara, ruhanilərə leşə vurmağı istəyirlər. Allah əvvəlin onları hidayət edir. Əgər onların hidayət olmaqları müstəhil isə, ilahi onları bizim əlimizdən alır. Allah bizim qəlbimizdə əhl-i beyt məhəbbətin, Qur'an məhəbbətin, bir-birimizin məhəbbətin, Allah öz məhəbbətimi, Allah vətənin məhəbbətin bizim qəlbimizdən əksik etməkinə. Allah bizim vətənimizə, millətimizə, xalqımızə və bütün dünyada olan yaxşı insanlara kömək olur. Allah sənə at verir, bir daha müqəddəs Qur'ana xatir. Çox insanlar var, deyirlər, niyyətimiz var, xəstəmiz var. Hərə bir niyyət deyir, söz deyir, yadımızdan, nəzərimizdən çıxır. Allah kimin qəlbində nə niyyət var, onu verir. Allah bizlərə Qur'an oxumamış bu dünyadan aparmaq. Allah bizdən razı olmamış bizləri bu dünyadan aparmaq. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Salavat.